Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 515 yolunda belə bir 2 mərtəbəli həyət evi satılır. Yəni həyəti yoxdur, amma altında qarajı var. Bu qarajıdır. Yəni, qarajdan yəni evə yol var. Bura banka balon yığmaq üçün yeridir. Sonra yəni aşağıda zirzəmidir. Yəni buranı açıb mağazin eləmək olar. Yəni biz qalxırıq ikinci mərtəbəyə. Sənət Bələdiyyə məhkəmə kağızıdır. Bura bir otaqdır. Döşəməsi taxtadır. Kombisi qoyulub. Yataq otağıdır. Bura mətbəxidir. Bura sanitar qovşağıdır. Bura uşaq otağıdır. Bu da qonaq otağıdır. Ev kredit satılır. 30 min qavaza, ayda 600 manat. Evin metri 68 min manatdır. 68 min manat. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmayı unutmayın.